İlkin bəylə son dəfə nə zaman görüşmüsünüz və saxlama şəraiti necədir? İlkin bəylə son zaman görüşmüşük ayın 25-də. Saxlama şəraiti pis deyil, sağlamlıq durumda elə yaxşı deyil. Yəni, saxlama şəraiti elə pis deyil. Amma sağlamlıq durumda problem var. 25-də görmüşük son zaman. Özün belə də orta istəyir, nə yaxşı, nə pis. Problem var səhətində dediniz? Bəli, konkret problem səhətində mədə bağırsaq sistemində problem var. Ayaqlarında, damarında qanın işləməsi düzgün deyil. Ona qarşı da münasibət yaxşı deyil, deyərəm ki. Ona qarşı münasibət yaxşı deyil. Bir də ki, yəni təzyiqlər var da, onun qadağaları var ona qarşı səhətdə. O da türmə rəhbərinin asılı olan vəziyyət deyil. Yəqin ki, onlara da göstəriş verirlər. Təzyiqlər var deyəndə konkret olaraq nə tələb edirlər, nə istəyirlər? Təzyiqlər deyəndə, yəni, deyirlər ki, həftədə iki dəfədən artıq zəng eləmək olmaz ondan sonra. Nə var da təzyiq, hiss edirsiniz, yəni, elə döyüm, söhüm yox, amma təzyiqlər olur da. Təzyiqlər olur ki, hiss edirsən ki, təzyiqlər var. Yəni, bunu embargo olaraq olur, bəzi şeylər buna olmaz. Məsələn, yəni, telefonla baxışı əlaqanı dayandırmaq kimidir. Yəni, iki dəfə eləyir, o da həftədə iki dəfə, üçüncü, altıncı günlər. Dünən də zəng eləmişdi, danışdı. Belə, tələb edir ki, mənə köçüsünlər penzər xidmətin qospitalına, orada mənim damarlarımı, əyək damarlarımı nəzarətdən keçirdilər aparatla ya anjur sistemində ki, vəziyyəti yaxşı deyil. Ağrılar var ayağında da hiss edilir, olmalıca tərəzə. Ayaqları pastanın su yoxdur, üşüyür. Nə qədər ona istifaltalar alırıq, zorablar alırıq, yenə xeyri yoxdur. Yenə... Onunla bağlı müdafiəçilərinə müraciət edirik? Müdafiəçilərinə müraciət eləmişik. Müdafiəçilərik deyil, de müdafiəçilərinə nə danarsan müdafiəçilər? Göstəriş varsa müdafiəçilərinin heç bir rolu yoxdur orada. Ancaq və ancaq gərək göstəriş olar ki, onları göndərirlər. Həkimlərin elə bir günah yoxdur. Həkimlər deyir ki, mənə nə deyirlər, mən onu deyirəm. Yəni, mənə deyirlər ki, onu burada müalicə edirlər. Yəni, orada o həkimdə ora qədər savad çatmır ki, orada müalicə edirlər. Mən həkimi ilə danışdım. Baxdım ki, yəni, bunluq bir heç nə yoxdur. Hər il Novruz bayramında və yeni ildə prezident fərmanı imzalayır. Necə düşünürsünüz? Gözləmirik. Gözləmirik. Heç bir... Yəni, İlkin bəyə mən inanmıram ki, əflə bıraxalar. Çünki İlkin əf yazmır. Əf o adama bıraxırlar ki, o adam əf yazır. Əf komissiyasından belə onun özünə məktub göndəriblər ki, yəni sən əf yazmaqdın, sən əfə düşünmürsən. Həm də İlkinə qarşı münasibət yaxşı deyil, hakimiyyət tərəfindən. Ona görə ki, bir neçə biz onu görmüşük ki, ona təzyiqlər olub, ondan sonra yəni sən əf yazmadan səni bıraxmayacaq, hədə qorxu gəlirlər də, o da İlkinini sındırmır. Heç bir o qorxusuz ki, yoxdur. Sadəcə qalıb, bir şeyə məhətdə qalmış ki, bu adam elə bir qələmə verilək ki, bu adam dövlət cinayət eləyib, bu dövlət, xalq düşmən, bu xalq düşmən deyil, bu xalqın sevən oğlandı, bu, mən inandırıram sizə, şuar deyənlərdən əksəriyyətindən bu xalqı çox sevir, bu xalq düşmən deyil. Necə düşünürsünüz, ölkədə son zamanlar siyasi məhbislərin sayı artıb, jurnalistlərin həbsalama sahələri artıb, bunun səbəbi nədir sizcə? Bunun səbəbi odur ki, yəni, söz azadlığı yoxdur, yəni, azad mətbuat yoxdur. Bunun səbəbi odur ki, yəni, hamı bəli deməlidir. Jurnalist fərqli fikir deyə bilməz. Baxırıq da, kimləri həbs ediblər. Apartılar siyasi odur ki, yəni, diktatura rejimində yəni, hamı bir nəfərə qulaqsa. Və sizin özünüzə və ailə üzvlərinizə hər hansı bir təzyiqlər olub? Yox. Heç bir təzyiq olmayıb bizə, heç bir, nə ailə üzvümünə, nə mənə, heç birinə təzyiq olmayıb. Ancaq və ancaq təzyiq ilkinədir. Siz də bilirsiniz ki, 8 nəfər həbs olundu, eyni statiyayla həbs edirlər, eyni cinayət məcəlləsində həbs edirlər, eyni məhkəmə prosesi getdi, ancaq heç bir 8 nəfərin 7-sini bıraxıldı, bir dənə bu saxlanılıb. 8 nəfər, hamı da bilir ki, ilkin cinayətkar deyil. Məhkəmə də subut eləyə bilmədi ilkin cinayət. Rəhmətli vəkil Elton Qliyev də dedi ki, İlkin, bu uşaqlar heç nədən yatır. Ancaq İlkin heç nədən yatır. Heç bir cinayət törətməyib.